Salyanda ümumili lider Heydər Əliyevin anadan olmasının 94-cü il dönümünə həsr olunan idarə, müəssisə və təşkilatlar arasında mini futbol üzrə rayon turnirinə start verilib. Futbol yarışı Salyan Olimpiya İdman kompleksində keçirilir. Əvvəlcə turnirin açılış mərasimi keçirilib, sonra idarə, müəssisə və təşkilatlardan ibarət 8 komanda yarışa qatılıb. İlk turda rayon polis şöbəsinin və ən sayılı hərbi hissənin komandaları qarşılaşıb. Gərgin keçən oyun 2-2 hesabı ilə başa çatıb. Mayın 10-una kimi davam edəcək yarışda 1, 2 və 3-cü yerləri tutacaq komandalar kubok, medal, diplom və qiymətli hədiyələrlə təltif olunacaq.